Koronavirüsle bağlı ülke prezidentinin müvafiq sərəncamına uygun olarak Respublikanın her bir regionunda ciddi profilaktik tedbirler devam ettirilmektedir. Hal-hazırda gördüğünüz gibi Nizami rayonu 8 kilometre bazar arazisindeyik. Kütləvi tedbirlerle alakadar bugünkü gün burada da dezinfeksiya işleri gedir. Gördüğünüz gibi bazarın bütün etrafları, daxili, xarici, bütün yerler dezinfeksiya olunur. Ve dezinfeksiyanı Nizami rayon icra hakimiyyətinin nümayəndələri görür. Müsahibimiz icra hakimiyyəti rəsmisi Tahir Tahirov İnkişaf TV'ye bildirdi ki, bu tədbirlər planı Cənab Prezidentin müvafiq sərəncamına uyğun aparılır və qarşıdakı müddət ərzində geniş şəkildə həyata keçiriləcəkdir. Bildiyiniz kimi, dünyanı zənginə alan koronavirusunun epidemiyasının yayılması ilə əlaqədar olaraq Dünya Səhiyyə Təşkilatının Nazirlər Kabinetinin yanında operativ qərargahın tövsiyə və tələflərinə uyğun olaraq Respublikanın her yerinde olduğu gibi Nizami rayonunda da operativ işler görülür. Bununla alakadar rayon icra hakimiyyətinde operativ qərargah yaradıb, qərargahın tələblərinə uyğun olarak Məhzul Kamulat Təsarifatı Birliklerinin nəzdində dezinfeksiya briqadaları yaradıb. Mütəmadi olarak rayon ərazisində yaşayış binalarının girişlərin, insanların ümumi istifadə etdikləri pilləkən qəfəslərində həyətləri, yolları dezinfeksiya işləri aparır. Və bununla əlaqədar buna baxmayaraq həm də xüsusi karantin rejiminin tələblərinə uyğun olaraq vətəndaşlarımız arasında maarifləndirmə işləri aparılır ki, bu da küçələrə çıxmasınlar. Onlar öz evlərində qalmaqla yanaşı, həm öz yaxınlarının həm əzizlərinin sağlamlığını qoruyurlar və bizim apardığımız işlərə də kömək göstərirlər. Nə qədər küçələrə çıxmasalar, bu virusun yayılmasına imkan yaratmasalar, bir o qədər də bu məsələlərin qarşısından yaxın vaxtlarda gələ biləcəyik. Amma buna baxmayaraq, aparılan maarifləndirmə işlərinə baxmayaraq, hələ bu günləri də yenə vətəndaşlarımızdan, sakinlərimizdən zərurət yaranmadığı təqdirdə küçələrə çıxan var. Bununla əlaqədar rayon ərazisində küçü qruplar tərəfindən təbliğat və maarifləndirmə işləri aparılır. Qeyd edək ki, 29 Mart 2020-ci il saat 00:00-dan ölkədə gücləndirilmiş karantin rejimi tətbiq edilmişdir. Murad Ağamirli, İnkişaf TV.